Salam, xoş gördük. Salam verək. Özünüzü təqdim edin. İbrahim. Ruslan. Ruslan, yarışmamıza başlayalım. İlk sualımız belə olacaq. Hansı çay ekvator xəttini 2 dəfə keçir? Amazon səfəri. Siz? Buyurun. Kongo. Son? Kongo. Deyil. Faiz. Tamamilə doğrudur. Biz siz 5 manat kazandınız bizdən. Təbrik edirəm. Buyurun. Sağlıqla xərcləyin. Yarışmaya davam eləmək istəyirsiniz? Bəli. İkinci sualımız onda belədir. Məşhur rəssam William Van Gogh hansı ölkənin vətəndaşı olub? Mənə elə gəlir ki, Almaniya. Sizcə? Bilmirəm. Heç bir fikriniz? Bilmirəm. Heç olmasa yəni adından? Adından İngiltərə deyirəm. İngiltərədir. Van gedir Almaniya yox, Hollandiya tərəf. Məncə amma Almaniyadır. Bilmirəm amma İngiltərə deyirəm. Dəqiqləşdirin, nəzərinizdə hansı variantdır? Almaniya. Sizcə dostunuz Almaniya deyil? İngiltərə. Razılaşmıyor. Onda belə deyək də. Nə dostunuz düzdür, nə də siz. Düzgün cavab Hollandiya idi. William Van Gogh, bəli. Məşhur Hollandiyalı rəssam idi. Yaxşı, çox sağ olun. Təşəkkür edirəm. Sağlıqla xərcləyin pulu. Xoş gördük. Əli Məlikli. Rüstəm Məmmədov. Aha, xoş. Yarışmamıza başlayaq. İlk sualımız isə belə olacaq. Hansı dövlət 2 materik və 2 qitədə yerləşir? Amerika. Yox. Fikirləşin, biraz vaxtınız var. Və 2 qitədə yerləşir. Türkiyə deyəsən. Yerləşir də. Yerləşir. Amma 2 qitədə yerləşir, orası elədir, amma tək materikdə yerləşir Avrasiyada. Amma hansı dövlət həm 2 materikdə yerləşir, həm də 2 qitədə yerləşir? Azərbaycan səviyyəmir oldu. Ya Azərbaycan deyil. Rusiyada ola bilər, çünki o belə deyim, uzun bir dövlətdir. Yəni, Rusiya... Son qərarınız? Rusiya. Məncə də Rusiya, qatılıram. Düzgün cavab Misir dövləti idi. Bilmədik. Necə oldu bilə bilmədik. Şans. Bir dəqiqə bir sinəmədik. Ona görə denk gəldik belə. Çox sağ olun. Sağ olun. Təşəkkürlər. Özünə müqayətən uğurlar. Salam, xoş gördük. Xoş gördük. Özünüzü təqdim edin. Mehdi. Yarışmamıza başlayalım. Buyurun, bəli. İlk sualımız belə olacaq. Formula 1 üzrə ən çox dünya çempionu olmuş sürücü kimdir? Mixail Şumakir yəqin. Dəqiqdir. Bəli, bəli. Son fikriniz? Bəli, Mixail. Tamamilə doğrudur, sizi təbrik edirəm. Sağ olun. Yarışmaya davam eləmək istəyirsiniz? Olar. Olimpiyada ilə aranız necədir? Yaxşı, bəli. Yaxşıdır? Bəli, bəli. Baxmısınız? Bəli. Ən son hansı olimpiyadan izləmişsiniz? Ən son düzün isə mən Bakı 2015-i izləmişəm. Yəni, olimpiyada da sayılmır o, Avropa oyunları sayılır, amma onu izləmişəm. Həm orada könüllü kimi də iştirak etmişəm. Çox gözəl, çox gözəl. Sualımız belədir onda. Yay Olimpiya oyunlarında ümumilikdə ən çox medal qazanmış idmançı kimdir? Yay Olimpiya oyunlarında, yəni hansı ölkədir yoxsa? İdmançı. Şəxs. Belə kömək edəyim, 28 medal qazanıb ümumilikdə. Aha. Amerikalıdır. Yəqin tenis ola bilər, tenis. Yalan deyəm, yadımda deyil. Çox məşhur üzgüçüdür. Üzgüçü, ola bilər. Adı yadımdan. Heçirə? Heçirə. Son qərarınızdır? Bəli, son qərar, yadımda deyil. Desəm, deyəcəksiniz, mən bilirdim bunun cavabını. Məşhur üzgüçü Amerikalı Michael Phelps-dir. Michael Phelps. Yəni ki, yadınıza düşdü. Bəli. Çox təəssüflər olsun. Yenə də siz qazandınız, uğurla, sağlıqla xərcləyin, hələlik özünüzə müqayət olun. Salam, xoş gördük. Xoş gördük. Özünüzü təqdim edin. Nurlan Əliyev.
İlk sualımız belədir. Məşhur boksör Məhəmməd Əlinin əsl adı nə olub? Yəqin ki, Məhəmməd Əlini tanıyırsınız. Tanımadım, bu adı ilə maraqlanmamışam. Əsl adını bilmirsiniz Məhəmməd Əlini? Məhəmməd. Yox, o özünə ləqəb götürmüşdü Məhəmməd Əlini, İslamı qəbul elədikdən sonra. Amma ilk öncə onun adı olub, yəni Amerikalı olduğuna görə, Afro-Amerikalı olduğuna görə. Yox, xeyr. Düzgün cavab Cassius Clay idi. Yəni, bu mən bilən çox sadə bir sual idi. Təşəkkür edirəm, çox sağ olun. Salam, xoş gördüm. Salam, xoş gördüm. Özünüzü təqdim edin. Osmanov İlyas. Günay. Yarışmamıza başlayalım. İlk sualımız sizə belə olacaq. Göy göl yəqin ki, eşitmişsiniz. Göy göl hansı dağın uçması ilə yaranmışdı? Göy göl... Göy göl, Maral göl. Hər hansısa bir zəlzəl nəticəsində dağ uçur və göy göl, göl yaranır. Bəli, bəli. Və hansı dağ idi bu? Bu dağ... Murov dağ. Yox, fikirləşin. Mən o dağ. Tələsmin, tələsmin, fikirləşin. Xanımın bir variantı var? Yox, yox. Məşhur dağdır. Bəli. Bu dağın adına hətta Azərbaycanda futbol komandası belə var. Çəpəz. Bəli, tamamilə doğru. Dur, dur. Təbrik edirəm sizi. Buyurun, bu da sizin mükafatınız. Oyuna davam eləmək istəyirsiniz? Davam eləcək, yəni bir sual, bir sual. Bəli, bəli. Amma yəni qazandığınız məbləğ itirilmir. İtirilmir, bəli, oynayaq, buyurun. Davam eləyin. Yaxşı, ikinci sualımız belə olacaq. Azərbaycanın ilk səsli filmi hansıdır? Azərbaycanın ilk səsli filmi? Bilmirəm, vəbşi. Kömək biraz da sınır. Yenə dedim ki, Azərbaycan filmlərinin aramı çox pis deyil. Amma məşhur filmlərdən biri də Azərbaycan keçmiş Sovet dövründə çəkilmiş filmlərdən. Səsli filmlərdən biri. Pas. Heç bir variantınız yoxdur. Təəssüflər olsun, düzgün cavab Mavi Dənizin sahilində idi. Təəssüflər olsun, xeyirlə xeyirlə.